Əziz izləyicilər, sizə bu gün təqdim edəcəyimiz ev Nərmanoda Seven Star yaşayış kompleksində yerləşir. Evimiz 4 otaqlıdır, 176 kvadratdır. Gəlin sizi evimizə tanış eləyək. Gördüyünüz kimi qonaq otağı. Evimiz ən son dizaynla təmir olunmuşdur. Evdə yaşayış olmamışdır. Qonaq otağı. Və qonaq otağından mətbəxə də keçidimiz var. Gəlin göstərim sizə. Evimiz bir daha deyirəm 176 kvadratdır. Mətbəx. Keçək indi yataq otağına. Evimizdə hər otaqda öz sanitar qovşağı mövcuddur. Yataq otağı. Gəlin sizin yataq otağının sanitar qovşağı ilə tanış eləyim. Və yataq otağımız. Gəlin indi isə sizi o birisi yataq otaqlarından tanış eləyim. Evin özündə sanitar qovşağı var. Gəlin sizi bu sanitar qovşağına da tanış eləyim. Keçək isə digər yataq otağımıza. Bu otağımızın sanitar qovşağı mövcuddur. Keçək isə digər balaca yataq otağımıza. Evimizin hər bir otağında çölə balkon mövcuddur. Əla mənzərəli evdir.